Azərbaycan Milli Elmlər Akademiyasının Qarabağ ekspedisiyası Ağcabəd rayonunda tədqiqat işləri aparıb. Məlum olub ki, rayonun Hindar kəndi ərazisində yerləşən kurqan yerli sakinlər tərəfindən tamamilə məhv edilib. Ağcabədi rayonu ərazisində aparılan arxeoloji qazıntılar zamanı bu günə dək rast gəlinməyən bir sıra maraqlı faktlar aşkarlanıb. Hazırda rayonun Hindarx qəsəbəsində mövcud olan və tarixi Tunç dövrünə aid olduğu ehtimal edilən bu abidələrin 5000 il yaşı var. Azərbaycan Milli Elmlər Akademiyasının Qarabağ ekspedisiyasının üzvləri adı çəkilən ərazidə tədqiqat işləri aparıblar. Ekspedisiya qrupunun üzvləri tarixi 5000 il olan kurqanlara müvafiq qurumlar tərəfindən laqeyd münasibət göstərildiyini bildiriblər. Belə bir vəziyyət ümumiyyətlə təkcə bu bir sahəli kurqanda baş vermir. Ümumiyyətlə bütün Qarabağın arxeoloji abidələrində belə bir vəziyyət davam edir. Çünki abidələr qorunmurlar. Mən çox xahiş edərdim mərkəzi hökumət nümayəndələrinə ki, bu işə nəzarəti gücləndirsinlər. Vətəndaşlar məişət tullantılarına gətirib abidənin üstünə tökürlər. Qarabağda bütün abidələr məişət tullantılarına zibillənibdir. Yəni bunu mən inanmıram ki, kör təbii şəkildə edirlər. Bunu bilərəkdən edirlər. Arxeoloqlar qeyd ediblər ki, bir hissəsi qazılan kurqandan çoxlu sayda qəbir, qədim məişət əşyaları tapılıb ki, onlar da tamamilə məhv edilib. Mütəxəssislərin fikrincə, Qarabağ kurqanları Qafqaz ərazisində ən qədim tarixə malikdir. Arxeoloqlar burada yaranan acınacaqlı vəziyyətlə bağlı Respublikanın əlaqədar orqanlarına lazımı məlumatların çatdırılacağını bildiriblər. Daşqın Güneyli, Ziya İsmailov, Nigar Mustafayeva, LTV Ağcabədi.